Hər vaxtınız xeyir olsun. Birinci cümləni belə başlamaq istəyirəm. 3 otaqlı 69 minə, tam yola yaxın. Harda ev var, əziz dostlar? Təbii ki, çox çətin məsələdir və hal-hazırda paket kupça, ipoteka yararlı sizə həyət evini göstərəcək inşallah. 3 otaqlıdır, əziz dostlar, və çox təcili 69 min manatla satışa çıxarılır. Evimiz dairəvi cütdaş, beton, kəmər, hər biri yüksək səviyyədə, qazı, suyu, işığı, kommunal problemi qətiyyən yoxdur, əziz dostlar. Və yolla məsafəsi cəmi 60 metr, 50 metr. Çıxdınız, 4-5 avtobus müxtəlif yerlərə hərəkət edir. Və tam magistrala yaxın. Ünvanımız isə Zabrat Maçdağa magistralı Embavuda çatmamış. Hal-hazırda mətbəxdir. Göz ki, olduqca genişdir. Baxın, əziz dostlar, bu hissə digər yataq otağını göstərək. Cəmi 69 min manata paket kupçalı. Baxın, dairəvi cütdaş, beton, kəmər, hər biri yüksək səviyyədə. Allah xeyir eləsin, əziz dostlar. Həqiqətən dövrün indiki vaxtını nəzərə alsaq, yoxdur vallahi. 69 minə, 60 minə, 58 minə iki otaqlılardır. Hal-hazırda 69 mindən satışa çıxarıldı. Təbii ki, start qiymətdir. Endirim də ev sahibi tərəfindən olunacaq. Baxın. Və əziz dostlar, evimiz 8 daş kürsüdədir. Bu da özünə məxsus balaca xudmani həyətyanı sahəsidir. Düzdür. Maşın daxil ola bilmir, demirəm, bəlkə o qaza salarsınız. Amma yəni tam yola yaxındır. İstəsəz də burada qəşəng özünüz üçün stol da qura bilərsiniz, nə bilim, paltar da sərə bilərsiniz. Yəni əsas odur ki, həyətimiz var. Qiymət 69 min və real alıcıya ev sahibi tərəfindən real qiymət endirimi mütləq şəkildə olunacaq, əziz dostlar. Siz də evinizi, torpağınızı satmaq istəyirsinizsə, səhifədə qeyd olunan nömrələrlə mütləq əlaqə saxlayın. Əlaqə saxlayın ki, sizin evinizi çəkib satışında köməklik göstərək. Sizdən demək, bizdən satmaq, əziz dostlar. Sağ olun, sağlıqla qalın.